problemlər var. Onların heç biri diqqətə gətirilmədi və deyilmədi ki, nədən rəqabət məcəlləsi qəbul olunmur. İllərlə də qalıb parlamentdə. Heç olmasa gəlmişdi başnazir, deyərdi ki, Milli Məclisdəki rəqabət məcəlləsini qəbul edin ki, qeyri-neft sektorunda inkişaf olsun, canlanma olsun. Çünki qeyri-neft sektorunda həqiqətən haqsız rəqabət var. Amma bizə sağlam rəqabət lazımdır. Eyni zamanda nədən deyilmədi ki, Azərbaycanda məmurlar öz gəlirləri əmlakı ilə bağlı bəyannamə verməlidirlər, deklarasiya doldurmalıdırlar. Niyə bunlardan danışılmır? Ən vacib məsələlərdir, bunlar çox əhəmiyyətli məsələlərdir. Çünki bu günləri korrupsiyanın qarşısını almaq üçün heç bir siyasi iradə yoxdur. Və ona görə də siyasi iradə ortalığa qoyulmayınca nə Nazirlər Kabinetinin, nə də ki Milli Məclisin bu barədə nə isə müzakirə etməyin, danışmağını gözləməyə dəymir. Onlar elə təqdim edəcəklər ki, ölkədə hər şey artıq bütün problemlər həll olunub. Birdən asan xidmət var, asan xidmət demək olar ki, korrupsiyanı da digər deyək ki, ictimai xidmətlərin əl çatan olması və çatdırılması problemlərini də hamısını həll edib də. Məsələn, göründüyü kimi, hətta Beynəlxalq Şəffaflıq Cəmiyyətinin dəyərləndirməsinə görə Azərbaycan korrupsiya miqyaslarına görə, korrupsiyanın inkişafına görə çox iri addımlarla irəliləyir, dırnaq arasında irəliləyir. İnkişaf edir. Birisi, mən nə korrupsiyadan bugün danışılmadı, yəni ki, real, gerçək, iri miqyaslı korrupsiyanı dilə gətirən olmadı. Nə bayaq sualımın canı ki, biz bu borclar, cənab nazir, baş nazir, biz sizi başqa yerdə görmürük, siz ildə bir dəfə yalnız burada görə bilirik, heç olmasa burada bizə hesabat verin ki, niyə görə siz bu borcları, milyonları silirsiniz və eyni şirkətlər yenə də əvvəlki ki, milyonlarını almaqdadırlar. Yəni, bütün bu sualların heç olmazsa ildə bir dəfə dilə gətirilməsi və zəiflik də yox, çox dərin problemlərin, böhranların dilə gətirilməsi və onların səsləndirilməsi ola bilərdi və o zaman biz buna yəqin ki, hesabat deyərdik. Amma təəssüflər olsun ki, bugün yeni baş nazirin, yeni cavan 72 yaşlı baş nazirin vermiş olduğu ilk hesabat əslində onu nümayiş etdirdi ki, Azərbaycanda nə hökumət parlamentə hesabat verir, nə də parlament seçiciyə hesabat verir. Təsvir olsun ki, bəli. Ya, demək istəyirəm, yəni parlamentdə sübut elədi ki, o xalqın iradəsini orada təmsil eləmir. Yəni. Bugün Azərbaycan xalqı, təbii ki, onlar vasitəsilə baş nazirdən suallara cavab istəyirdi. Yəni, əslində, prosedur bundan ibarətdir. Mən gedib parlamentdə baş nazirə nəyəsə soruşası deyirəm ki, mən də hər hansı bir sahədə, hər hansı bir ərazidə sessizci olmuşam və səs vermişəm, güya, əslində səs verməmişəm, təbii ki. O adamlar gediblər, oturublar parlamentdə və o xalqın istəyi ilə, xalqın arzusu ilə, xalqın marağı ilə, mənafi ilə uzlaşan deməli, mövqü qoymalıdırlar və mən həmin o deputat vasitəsi ilə baş nazirdən sualıma cavab almalıyam. Nə deputatlarla xalq arasında təmas var, əlaqə var, çünki ola da bilməz indiki halda. Onlar gedib görüşüb parlament hesabatından qabaq, deyək ki, baş nazirin ora gəlməməsindən qabaq bir rəylərini yığmalı idi ki, siz baş nazirdən nəyi soruşmaq istəyirsiniz? Hansı deputat getdi, öz seçkiləri ilə belə bir görüş keçirdi və ona məlumat verdi ki, deyək ki, iki həftədən sonra, bir aydan sonra baş nazir parlamentə gələcək. Ay seçici, sən bu baş nazirdən nəyi soruşmaq istəyirsən? Düzdür, seçici bilir ki, onsa baş nazir heç nə həll eləmir, soruşmağa da ehtiyac yoxdur. Və bu bir daha göstərdi ki, ölkədə idarəçilik problemi var da, Sincan. Yəni, bu idarəçilik inzibati, yəni administrativ, çox belə mərkəzləşdirilmiş bir idarəçilik sistemidir. Avtoritar rejimlərə məxsus olan bir idarəçilik sistemidir. Yəni, bu proseslərlə, bu fəaliyyətlərlə sadəcə bu hakimiyyət istəyir ki, imitasiya eləsin. Göstərsin ki, baxın, bizdə də parlament var, bizdə də baş nazir var. Onlar bir-birlərinə hesabat verirlər, sual verirlər. Yəni, bizdə də müzakirələr gedir və yeri gələndə belə deyək ki, özünü müəyyən deyək, müasir dünyanın bir hissəsi kimi təqdim eləmək üçün belə vasitələrdən istifadə olunur ki, başqa sivil qaydalarda olan müzakirələri biz də öz parlamentimizə təmin edirik. Amma həqiqətən də bu hesabatlıq ola bilər ki, bu hakimiyyətə lazımdır, amma bu xalqa lazım deyil. Belə hesabatlığın o xalqa nə faydası var?
Ümumiyyətlə, bunu biz dediyim kimi biz hesabatın qəbul olunması da adlandırmaq doğru deyil. Yəni burada biz hesabat eşitmədik. Bu nə hökumətə, nə xalqa bir hesabat olmadı və hesabatın qəbul olunması prosesi də baş vermədi ki, bu qədər sualları qaldırmaq və onlara cavab tələb etmək olardı. Və bu eyni zamanda parlamentin yox, bizim seçicilərimizin, vətəndaşlarımızın qarşısında olan bir hesabatlıq olardı. Mən təəssüf edirəm. Mən həqiqətən təəssüf edirəm, çünki bilirsiniz, hər halda hər hansısa bir dəyişiklik sizə vəd ediləndə siz həqiqətən də onun az da olsa, cüzi də olsa bir hissəsini, bir faizini gözləyirsiniz. Yəni yalnız Azərbaycanca danışmaqla iş bitmir. 85 yox 72 yaş olmaqla iş bitmir. Təzə hökumətin təzə başnaziri deməklə iş bitmir. Doğrudan da halva-halva deməklə ağız şirin olmur. Biz bugün növbəti dəfə bunun şahidi olduq ki, bizdə nə parlament var, nə də bu parlament qarşısında bizim pullarımız, bizim dövlət pullarının necə mənimsənməsi, talan edilməsinə görə hesabat istəyən bir deputatlarımız var. Bax, belə bir təəssüf